Bakıda 164 üzv ölkənin iştirakı ilə WBC Dünya Boks Şurasının 55-ci konvensiyası keçiriləcək. Quruma üzv ölkələrinin rəsmiləri, federasiya rəhbərləri, idman menecerləri, keçmiş və hazırki çempionlar daxil olmaqla ümumilikdə Amerika, Afrika, Asiya, Avropa qitəsindən 500-dən artıq qonağın qatılacağı konqres 6 oktyabr tarixinədək davam edəcək. Bugün Gənclər və İdman Nazirliyinə baş tutan brifinqdə tanınmış boksçuların ölkəmizə gələcəyi açıqlanıb. Arbaşakov olacaq Bakıda, Holyfield olacaq Bakıda, Tzu olacaq, Vitali Kliçko, Golovkin və digər məşhur boksçuların bir çoxu Bakıya təşrif buyuracaq. İlk gündə hakimlərin və reyting komitələrinin qapalı iclası keçiriləcək və daha sonra növbəti günlərdə artıq peşəkar boksda çəki məsələlərinə baxılacaq. Ola bilər ki, yarışlarda bəzi məsələlər, bəzi məsələn qaydalara, qanunlara əlavələr və dəyişikliklər olunsun.